Cin. İbrahim dinlər və müasir və ya qədim dinlər və inancılarda mövcud olan ruhani mifoloji varlıqlardır. Müxtəlif inancılarda müxtəlif formalarda göstərilir. Cin İslamda gözlə görülməyən və fərqli formalara sahib olan varlıq kimi göstərilir. Bəzilərinə görə isə cinlər insanlarla cinsi əlaqədə ola bilər və insanlara təsir edə bilərlər. Quranda cinlərin Allah tərəfindən tüstüsüz oddan yaradıldığı yazılır. Bəs Yahudilikdə necə? Tövratda cinlər yad tanrılar olaraq adlandırılır. Xristiyan dininə əsasən cin və şeytan eyni varlıq olaraq bildirilir. Onlar pis güclərdir və ilahələrə qarşı üsyan edirlər. Xristiyanlığa görə bir və ya daha çox cinin insanın bədəninə girə bilməsi mümkündür. Bu cinlərin bədəninə girdiyi insanın bədənindən çıxarılması da mümkündür. Cinlərin fəaliyyəti əsasən 3 qrupa bölünür. İnsanlara cinsi yaxınlaşmaları, yəni cinsi əlaqə, saxta inancları dəstəkləmələri dini baxımdan və insanlara əziyyət vermələri və şiddət göstərməkləri. Cinlərin xüsusi gücləri ilə insanların beyninə təsir edə bilmələrinə inanılır. Həmçinin, cinlərin yuxular vasitəsilə də insanlara xüsusi mesajlar göndərilməsinə də inanılır. Bəs İslamda vəziyyət necədir? İslamda Qurana görə Məhəmməd Peyğəmbər həm insanlara, həm cinlərə göndərilmişdir. Quranın 70-ci surəsi, cin surəsi 28 ayədən ibarət olub cinlər haqqında bəhs edir. Hətta Səba mələkəsi Bilqeys haqqında da bəzi rəvayətlərdə onun cin olduğu deyilir. İslam dinində cinlərin insanlardan əvvəl yaradıldığına inanılır. Bəzi inancılara görə insanlara oxşayırlar. İradələri var, müsbət və ya mənfi əməllər edirlər. İnsanlar kimi yeyib içirlər, evlənirlər və ölürlər. Erkək və dişi cinsinin də olduğuna inanılır. Amma ömürlərinin insanlara nisbətən daha çox olduğuna da inanılır. İslamda cinlər də insanlar kimi Allaha inanan və ya inanmayan olaraq mömin və kafir qruplarına ayrılırlar. Kafir cinlərin daha çox olduğu düşünülür. İnsanlar kimi Allaha ibadət etməlidirlər, mümin cinlər mümin insanlarla birlikdə cənnətə, kafir cinlər isə kafir insanlarla birlikdə cəhənnəmə gedəcəyinə də inanılır. Cinlərlə şeytanın fərqibəsi nədədir? Cinlər və şeytanlar saf oddan, yəni dumansız odun tüstüsündən və havadan yaradılmış ruhani varlıqlardır. Amma cinlərdə hava, şeytanda isə od çoxdur. Cinlər də şeytanlar kimi gözlə görülməyən gizli varlıqlardır. Həmçinin ikisi də müxtəlif formalara çevrilə bilir və çətin işləri həll edə bilirlər. Amma cin yaradılış baxımından şeytandan fərqlidir. Cinlərin atası candır, şeytanın atası isə iblisdir. Cinlər də insanlar kimi evlənə bilərlər, onlar da Allaha ibadət etməlidirlər, bəziləri hətta üsyankar olub kafir, bəziləri isə itayətkar olub mömindir. Şeytanların isə mömin və kafiri yoxdur. Şeytanların hamısı üsyankar və kafirdir. Ancaq şər işlərlə məşğul olan və insanları doğru yoldan yayındırmağa çalışan varlıqlardırlar. Cinlər Allahın icazəsi olmadan heç kimə nə yaxşılıq, nə də pislik edə bilməzlər. Cinlər qeybi bilməzlər. Cinlər insanın beynini, düşüncəsini tamamilə ələ keçirə bilməzlər. Şeytanlarda isə bu tamamilə fərqlidir. Onlar insanların qəlbini və inanc hissini ələ keçirə bilərlər. Şeytan insanın qəlbində olan ona vəsvəsə verər və onu ələ keçirib doğru yoldan döndərməyə çalışır. Cinlərin kafirinə şeytan, müsəlman olanlarına isə cin deyilir. Fars mənbələrində isə şeytanlar divlərlə müqayisə edilmişdir.